Sonuncu sualımı anlayacağım size. Ermeni mövqeyindən çıxış eləyən qüvvələr var. Onlar da dünən həmin görüşü canlı-canlı izləyirdilər. Bundan sonra onların mövqeyində hansı dəyişiklik gözləyə bilərik? Məsələn, hər dəfə prezident də, digər rəsmi şəxslər də çıxışlarında onların necə davranmalı olduğu, yəni bir tərəf mövqeyi sərgiləmələrini istəmişlər. Yəni belə bir mövqeydə olmalarını lazım bilmişdilər. Əslində belə də olmalıdır. Amma indiyəcən, məsəl üçün, Fransa mövqeyi olsun, İranın mövqeyi olsun, tam əksinə idi. Bəs dünənki çıxışdan sonra, nəzərə alsaq ki, vətən müharibəsindən sonra Münxendə birinci belə görüşüydü. Paşinyanla Azərbaycan prezidenti İlham Əliyev arasında. Bax, həmin o ermənipərəst mövqədən çıxış eləyən qüvvələrdə hansı dəyişikliyi gözləyirsiniz? Birinci, həmin qüvvələrə bir daha aydın oldu ki, Azərbaycan bu müstəvidə, bu məsələdə öz prinsipial mövqələrdən bir adım da olsun geri çəkilməyib, əksinə daha güclü bir mövqə nümayiş etdirir və yeni təkliflərlə irəli sürür. Çox təəssüf ki, Ermənistandan onlar gözlədiyi suallara cavabları və verə biləcəkləri mesajları ala bilmədilər. Çünki Paşinyanın dünənki çıxışlarında biz tərəddüdlü mövqələr gördük, argumentasiyaya uyğun olmayan cavablar gördük. Bu qərb tərəfini və onun partnyorlarını da çox məyus elədi. İran, Fransa, Qərb, Avropa və Avropa Şurası kimi təşkilatlara da bir daha aydın oldu ki, Azərbaycanla bu müstəvidə, belə deyək də, Ermənistanla danışıla biləcək dildə danışmaq lazım deyil. Mümkün də deyil. Azərbaycan şərtləri müəyyən edib, sülh gündəliyini müəyyən edib, şərtləri ortaya qoyub, bölgədə uzun müddətli sülhün belə deyək də, bağlanmasında, əldə edilməsində israrlıdır. Siz fikir verin, bütün bu qüvvələr məhz zəif Ermənistan üzərində nüfuz etməklə Azərbaycanla danışıqlar aparmağa məcburdurlar. Bu da ondan irəli gəlir ki, Rəhmən bəy bir daha onu sübut edir və bizə bunu deməyə ehtimal edir ki, Azərbaycan bu məsələlərdə prinsipial mövqeyindən geri çəkilməyib. Bundan sonra da geri çəkilməyəcək. Bu il ərzində Ermənistan siyasi hakimiyyəti, Azərbaycanla sülh müqavilə, bilmirəm indi neçə görüş keçirildi, 4, 5, 6, əgər nəticə əldə etməyəcəksə, Azərbaycan məcbur olub, sülh gündəliyi olmadan belə bu məsələləri öz başına tək həll etmək iqtidarına malikdir və bunu da edəcək. Amid bəy, daha bir sual ünvanlayayım. Dünən Paşinyanın çıxışından hansı qənaətə gəldiniz? Rusiyanın təzyiqindən sonra Rusiyaya yanaşması necə idi? Mən birinci onu qeyd edeyim ki, bu görüşdən sonra çox ehtimal edirəm ki, Moskva çox israrda olacaq ki, öz meydanında Azərbaycan Ermənistanla görüş keçirsin. Qərb partnyorlarına göstərsin ki, mən də burada varam, mənim hələ siyasi nüfuzum itməyib. Paşinyanın Moskvaya olan münasibəti bu görüşdən əvvəl də məlum idi. Bilirsiniz ki, Moskva tərəfindən Paşinyan siyasi hakimiyyətinə və siyasi idarələrinə barmaq silkələndi. Rusiyanın Ermənistandakı səfirinin müəyyən bəyanatları oldu, Lavrovun bəyanatları oldu. Hesab edirəm ki, bu Paşinyanın tərəddüdlü çıxışları ki, biz Brüssel sülh gündəliyinə sadiqi, Moskva sülh gündəliyinə sadiqi, gəlin gözləyək, görək ki, yaxın günlərdə Moskvanın görüşü keçiriləcəkmi? Bunu ehtimal etmək lazımdır. Çünki bilirsiniz ki, fevral ayının sonuna qədər Lavrovun Bakıya bir səfəri gözlənir. Bu səfərdən də çox bir məsələlər aydın olacaq. Bəyanatları biz izləməliyik. Hesab edirəm ki, Moskva görüşü keçiriləndən sonra Paşinyan nə bəyanat verəcəyindən sonra biz dəqiq deyə bilərik ki, Paşinyan doğrudan mı Moskva sülh narrativini, yoxsa Qərb sülh narrativini istəyir? Ancaq mən hesab edirəm ki, Qərb buna imkan verməyəcək ki, Paşinyan Moskva sülh narrativini masaya gətirsin və bunu imzalasın.